Salam, hörmətli abituriyentlər. Bugün biz Monqolların Azərbaycana yürüşləri haqqında danışacağıq. Monqol dövləti 1206-cı ildə Mərkəzi Asiyada yarandı Çingiz xan tərəfindən və bu Monqolların Azərbaycana 3 yürüşü var. Və biz birinci yürüş haqqında danışacağıq təbii ki, ilk olaraq. Monqolların birinci yürüşü kəşfiyyat məqsədi ilə edilmişdi və bu yürüşə Cəbə və Subutay başçılıq edirdi. 1220-22-ci illəri əhatə edir. Birinci yürüş Cəbə və Subutayın başçılığı altında başlayır. Onlar Azərbaycana hücum eləyəndə Azərbaycanda 3 dövlət var idi. Biri Şirvanşahlar, biri Eldənizlər, biri isə Marağada hökm sürən Ağsunqurilər idi. Monqollar Azərbaycana yürüş eləyirlər. İlk öncə Təbriz şəhərinə, amma Təbriz xərac verərək xilas olur. Bu Təbrizin birinci dəfə xilas olması idi. Bundan sonra Monqollar yürüş eləyirlər Gürcüstana. Sonra eşidirlər ki, Eldənizlərlə Gürcülər ittifaq bağlayıblar Monqollara qarşı. Dərhal qayıdırlar Eldənizlərin üstünə. İkinci dəfə Təbrizə hücum eləyirlər. Yenə Təbriz xərac verərək dağıntıdan xilas olmağı bacarır. Bundan sonra Marağa yürüş eləyirlər. Marağada qırğınlar törədirlər Monqollar. Ondan sonra yenə üçüncü dəfə Təbrizə gəlirlər. Və Təbriz üçüncü dəfə də xərac verərək Monqollardan xilas ola bilir. Bundan sonra Ərdəbilə yürüş eləyirlər Monqollar. Ardıcan Gəncəyə gələndə Gəncə divarlarının, qalalarının möhkəm olduğunu görüb, burada çox yubanmaq istəmirlər. Gəncəni tutmadan Azərbaycanın şimalına Şirvanşahlar ərazilərinə gedirlər. Şirvanşahlardan tələb edirlər ki, gəlin danışıqlara gedək, elçilərinizi göndərin. Şirvanşahlar öz elçilərini göndərirlər. O elçilərdən bir nəfəri öldürürlər. Digərlərinə isə deyirlər ki, bizə gizli yolları göstərin, biz Azərbaycandan çıxaq. Və Dərbənddən hilə ilə keçib təzədən Monqolistana qayıdırlar. Yəni bu marşrutla gəlirlər Monqollar. Aşağıdan Xəzərin aşağısından gəlib Dərbənddən çıxıb gedirlər. Deməli, Monqolların birinci yürüşü nəticəsində Təbriz şəhəri, Gəncə şəhəri, eləcə də Dərbənd şəhəri dağıntıya məruz qalmadı. Təbriz 3 dəfə xərac verdi, xilas oldu. Gəncənin qala qapıları və qalaları möhkəm olduğu üçün burada çox yubanmaq istəmirlər. Dərbənddən isə hilə ilə keçirlər. Gəncə, Dərbənd, Təbriz. Bu şəhərlər Monqolların ilk hücumu zamanı dağıntıya məruz qalmır və Monqol fəlakətlərindən xilas ola bilir. Monqolların ikinci yürüşünə keçməmişdən əvvəl biz Xarəzmşahlardan danışmaq istərdik. Xarəzmşahlar Mərkəzi Asiyada yaranmış bir dövlət idi, Xarəzmşahlar. Çingiz xanla mübarizədə Məhəmməd Xarəzmşah məğlub olmuşdu. Onun dövləti dağılmışdı. Oğlu Xarəzmşah Cəlaləddin isə özünü atasının varisi adlandıraraq bu adı, bu dövləti yaşatmaq istəyirdi və qərara gəlmişdi ki, dövləti Azərbaycanda yaratsın. Və 1225-ci ildə Xarəzmşah Cəlaləddin Azərbaycana yürüş eləyir. Monqollar birinci yürüş zamanı bizim heç bir dövlətimizə son qoymamışdı. Xarəzmşah isə gəlir və 1225-ci ildə Eldənizlər dövlətinə son qoyur. Ardınca 1227-ci ildə Ağsunqurilərin üzərinə gedir və Ağsunqurilər dövlətini də, yəni Marağada hökm sürən Ağsunquriləri də süqut uğradır. Bunun ardınca gedir Şirvanşahların üzərinə. Şirvanşahlar xərac verərək Xarəzmşah Cəlaləddinə tabe olurlar. Sonra Xarəzmşah Cəlaləddin eşidir ki, Monqollar ikinci yürüşə hazırlaşır Azərbaycana və dərhal Kiçik Asiyaya, yəni Türkiyə ərazisinə gedir. Orada isə o öldürüləcək. Monqolların ikinci yürüş haqqında danışaq. Monqolların ikinci yürüşünə Cormoğonnoyan başçılıq eləyirdi. Artıq Eldənizlər dövləti Ağsunqurilər yoxdur, yalnız Şirvanşahlar var. Bir də Şəki hakimliyi var təbii ki, Şəki hakimliyi. Cormoğonnoyanın başçılığı altında hücum 1231-də başlayır. 1231-ci ildə birinci Təbrizi tuturlar. Onun ardınca gəlirlər Gəncəyə. 1235-ci ildə Gəncəni tuturlar. Onun ardınca gəlirlər Dərbəndə.
1239-cu ildə Dərbəndin də tutulması ilə bütün Azərbaycanın işğalını başa çatdırırlar. Yəni, birinci yürüşdə əgər Monqollar Azərbaycana kəşfiyyat məqsədi ilə gəlmişlərsə, ikinci yürüşdə artıq Azərbaycanı tutmaq və Azərbaycanda möhkəmləmək məqsədi ilə gəlirlər və buna da nail olurlar 31-39-cu illər ərzində. Və Monqolların üçüncü yürüşü haqqında danışaq. Çox vaxt sual verirlər ki, müəllim, əgər Monqollar Azərbaycanın ikinci yürüşdə işğalını tamamladılarsa Dərbəndlə, bəs onda üçüncü yürüşə nə ehtiyac var idi? Üçüncü yürüşdə məqsəd Monqolların tutduğu bəzi ərazilərdə Monqollara qarşı üsyanlar qalxmışdı və Monqollar bu üsyanları yatırmaq üçün, itaətdən boyun qaçıran müstəqil hakimləri itaətə gətirmək üçün bu yürüşü təşkil etdilər və bu yürüşə Hülakü xan başçılıq edirdi. Hülakü xan 1256-58-ci illərdə bu yürüşə başçılıq edir və Azərbaycanda nəzarəti tam şəkildə həyata keçirir. 1256-cı ildə Azərbaycan taleyi həll olunandan sonra o üst tutur Bağdada, 1258-ci ildə Abbasilərə son qoyur və Hülakülər 5-ci Monqol ulusunu, Hülakülər dövlətini yaradırlar. Bu haqda isə gələn dərsdə daha ətraflı. Ümid edirik ki, bu mövzu haqqında bu qısa video izah sizlər üçün faydalı oldu. Təşəkkür edirik. Gələn görüşlərədək.